Salam, dəyərli Həsən TV izləyiciləri, hər birinizi salamlayıram. Siyası bloqer Orxan Ağayevdir. Bu günləri sizə Azad Rəhimovun vəfatı haqqında danışacağam. Əgər kanalımıza abunə değilsinizsə, xahiş edirəm kanalımıza abunə olun və bizim bu videolarımızı paylaşın. Azad Rəhimov Gənclər və İdman Naziri idi. Azad Rəhimov oğlu 20 milyonluq tenderə düşmüşdü və Azad Rəhimovun Amerikada, Avropada bir çox şirkətləri var və bir çox şirkətlərlə də şərikdir, payı ortaqdılar. Azad Rəhimov birblər Amerikada cəhənnəmə vasil olub. Cəhənnəmə olub. Düz deyilmi? Azərbaycan xalqının pullarını mənimsiyirdi və Azərbaycan xalqının pulu ilə ki olmuşdu. Bu hər bir naziri gözləyir və hər bir deputatı, hər bir prezidenti, vic prezidenti gözləyən bir məsələdir. Bütün insanlar doğulduğu kimi də ölürlər. Amma bir var, o insan şərəflə ölür və öləndə o insana rəhmət oxuyur insanlar ki, Allah rəhmət eləsin, yaxşı insan idi, əl tutan insan idi. Bir də var ki, öləndə deyirlər ki, cəhənnəmə öləb jorbacar olsun. Bax bu da o siyahılardadır. Yəni jorbacar olsun, siyahısındadır. Bilirsiniz ki, Azərbaycana 1, Formula 1-i gətirən bu insan Formula 1 üçün milyardlar tökdülər, xərclədilər. Amma Azərbaycan xalqının körpələrinə o pulu vermədilər. Qarabağ qazilərinə o pulu vermədilər və belə nələri ancaq jorba jor gör deyirsən. Və bunların təzə bir stili çıxıb, o dünyaya gedəndə kimisi müsəlmanın Vincentri ilə gedir, kimisi ağzında iskusdivinin neylənsə gedirlər. Bax bu Azad Rəhimov da ağzında iskusdivinin neylənsə getdi. Cəhənnəm oldu o dünya. Ey məmurlar, ey deputatlar, ey başçılar, Ey İlham Əliyev, Mehriban Əliyeva. Bu dünyadan heç nə aparmayacaqsınız. Bu dünyadan kəfən aparacaqsınız, o da kiməsə qismət olar, kiməsə yox. Ona görə Azərbaycan xalqının pullarını az yiyin. Azərbaycan xalqını uşaq pullarını bərpa edin. Qazelərimizi ayağa qaldırın. Bəsdir bu qədər bir şərəfliliklə məşğul olduğumuz ölkənin xəzinəsini dağıtdınız. Ancaq o xalqa düşmədi ki, düşmədi. Hansı ki o neft, qaz xalqa aiddir və xalqın sərvətidir. Burnunuzun deşiklərindən gəlsin. Evladlarınızdan çəkəsiniz. Daha sizə nə deyim? Siz adam olmamısınız, olmayacaqsınız da. Sizi Yalnız o dünyada adam eliyəcəklər. Çünki hamımız bir canımız var, onu da uca Allahımıza borcluyuq. HSN TV kanalını izləyin, HSN TV-də qalın. Təşəkkür edirəm hər birinizə. Var olasınız.